Salam hörmətli izləyicilər və kanalımın qonaqları. Bu günləri sizə sadə kartof püresinin hazırlama qaydasını göstərəcəm. Ərzaqlardan kartof, soğan, yağ, duz, sarı kök və ağız dadınıza görə qara istiotdan istifadə edə bilərsiniz. Kartofları iki dəfə yuyuruq, qabıqlı və qabıqsız. Kartofun qabıqları təmizlənir. Soğan yuyulduqdan sonra təmizlənir. Kartofu iki hissəyə bölüb, tez pişməsi üçün orta həcmdə doğrayırıq. Kartof püresi fərqli üsullarla hazırlanır. Bir çoxlarımız kartofu qaynatdıqdan sonra soğanı qovurub tərkibini atırıq. Mən isə bugün yub-yumuşaq, sadə və soğan qovurması tərkibində olmadan püre hazırladım. Kartof püresinin tərkibinə soğanın 1/2 hissəsindən istifadə edəcəm. Əgər sizdə soğanın ölçüsü xırdadırsa, bir soğandan istifadə edə bilərsiniz. Videolarımda qeyd etdiyim kimi, yeməyin tərkibinə duz və istiot ağız dadınıza görə istifadə olunur. Bir çimdik sarı kök, yəni çay qaşığının 1/4 hissəsi sarı kök atırıq. Kartofun pişməsinə 5-7 dəqiqə qalmış, tərkibinə 80 qram kərə yağı əlavə etdim. Bir çoxlarımız soğanı sonda kartofun tərkibindən çıxarır. Mən isə bunu bir kə qarışdırıb əzdim. Bu üsulla pişirdikdə pürenin dadı tam fərqli və dadlı olur. Videomu izlədiyiniz üçün təşəkkür edirəm.